Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasına baxırsınız, efirdə DTV aktualdır. Vergi məcəlləsində baş verən dəyişikliklər, bu barədə danışacağıq. Və bugünkü efirimizin qonağını sizə təqdim etmək istərdim. Vergi üzrə ekspert Mahmud müəllim Abbasquliyev. Mahmud müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. 2024-cü ildə ilk dəfədir sizinlə görüşürük. Və təbii, əgər siz bugünkü efirimizdə iştirak edirsinizsə, biz vergi sahəsində baş verən dəyişikliklərdən danışacaq. Öncə istərdim bu sual verim sizə. Belə ki, 2023-cü ildə biz artıq vidalaşdıq, yekunlaşdıq. Artıq biz 2024-cü ilin birinci ayını yaşayırıq. Sahibkarlar nələri bilməlidirlər və eyni zamanda onların diqqətlərinə nə yayınmamalıdır? Əvvəlcə öz təşəkkürümü bildirirəm bizi efirinizə dəvət etdiyiniz üçün. Çox gözəl nüansa toxundunuz ki, Orxan. Buradan məsələ budur ki, artıq bilirsiniz, hər il rüblər üzrə hesabatlar verilir sahibkarlar tərəfindən və onların mühasibləri tərəfindən daha doğrusu. Yanvar ayında, artıq 2024-cü ilin yanvar ayı, 4-cü rübün hesabatları təqdim edilməlidir. Belə ki, artıq öz əmək müqaviləsi bağladıqları işçilər haqqında vahid rübli hesabatda hesabatı təqdim edəcəklər dövlət vergi xidmətinə sahibkarlar. Ödəmə mənbəyindən vergi hesabatını təqdim edəcəklər. Ödəmə mənbəyindən vergi hesabatının tərkib hissəsi olaraq icarəyə götürülmüş obyektlər barəsində və ya ödədilən dividendlər barəsində və ya xaricə köçürülən xidmətlərlə bağlı ödənişlər barəsində məlumatlar veriləcəkdir. Bununla yanaşı əlavə dəyər vergi bəyannaməsi hesabatı veriləcəkdir. Aksiz vergi bəyannaməsi təqdim edən müəssisələr aksiz vergi bəyannaməsini təqdim edəcəkdir. Mədənlə işləyən müəssisələr mədən vergi bəyannaməsini, yol vergi bəyannaməsini və bir də cari vergi araşlarını müəssisələr təqdim edəcəklər ki, bu da müəssisələrdəki hesabat yüklüyünü göstərir. Həmçinin də əlavə biraz haşiyədən kənara çıxsa, mühasiblərə əlavə olaraq biraz yüklənir statistik hesabatlar. Hansı ki, Dövlət Statistika Departamenti təqdim edilən hesabatlarda gözləyir ki, o statistik hesabatlarda təqdim etməlidir. Bu hesabatlar hamısı yanvar ayının 20-sinə qədər təqdim edilməlidir. Cari vergi arayışından başqa. Cari vergi arayışı yanvar ayının 15-inə qədər təqdim edilirsə, digər hesabatlar isə, adı çəkilən hesabatlar yanvar ayının 20-sinə qədər təqdim edilir. 20-si 6-cı günə düşdüyünə görə bu iş gününə təsadüf edəcək, 22-si yanvara qədər çəkəcəkdir hesabatların vaxtı. Aydındır. Mahmud müəllim, siz cari vergi arayışlarından danışdınız. Onların mənfəət vergisindəki rolundan və ümumiyyətlə bu hesabatı təqdim edərkən sahibkarlar daha çox nəyə diqqət etməlidirlər? Bax, istərdim bununla da bağlı fikirlərinizi bildirəsiniz. Çoxam, cari vergi arayışı bilirsiniz ki, üç nüansla, məqamla daha doğrusu istifadə edilir. Burada məsələ nədir? 151-ci maddələrə nəzər yetirsək, 151-in birinci maddəsinə görə hesabat verən şəxslər var, 151-in ikinci maddəsinə görə və 151-in beşinci maddəsinə görə. 151-in birinci maddəsində qeyd edilir ki, keçən ödənilən mənfəət vergisinə görə, misal 2022-ci ildə biz mənfəət vergisi ödəmişik 10.000 manat dövlət büdcəsinə. Əgər biz cari vergi arayışını birinci rübdə təqdim etmiriksə, o zaman AVİS proqramı vasitəsilə həmin hesabatlar, həmin rəqəmlər hər rüb özü avtomatik hesablanır. Bu necə hesablanır? Keçən il ödənilən mənfəət vergisinin 25% hər rüb hesablanır. Burada da baxsaq, 10.000-i biz 2022-ci ildə mənfəət vergisi ödəmişiksə 10.000 manat. Artıq 23-cü ilin birinci rübünə baxsaq, 23-cü ilin birinci rübündə 2500 manat, ikinci rübündə 2500 manat, 3 və 4-cü rüblərə 2500 manat parçalanır. Və 10.000 manat avans məbləğ kimi əvvəlcədən dövlət büdcəsinə ödənilir. İlin sonunda bilirsiniz ki, mənfəət vergi bəyannaməsi mart ayının 31-inə qədər verilir. Artıq bu şansdır. Nəyə görə şansdır? İl ərzində, il bitən kimi artıq dövlət vergi xidməti bunu sizdən istəmir. Sizə müəyyən bir 3 ay, 90 gün müddətində vaxt verir ki, siz o hesabatları yığasınız və mart ayının 31-inə qədər hesabatı yığdıqda sizin gəlirləriniz və xərcləriniz müəyyən olunubsa, mənfəət vergisi nə çıxacaqsa, ödədiyiniz qabaqcadan cari vergi arayışı 10.000 manat nisbətində həmin o məbləq oradan azaldılır.
İndi 151 ikinci maddəsinə baxdıqda burada artıq əvvəllər mənfəət vergi ödəyicisi olan şəxslər var. Onlar artıq özləri bəyan edirlər gəlirlərini artan yekunla ki mənim gəlirim birinci rübdə bu qədər olub, ikinci rübdə artımla bu qədər olub və nəticədə avans olaraq mənfəət vergisini ödəyirlər və mart ayının 31-də yaranan həmin məbləğ dövlət büdcəsi hesablanan məbləğdən azaldılır. Əgər az məbləğ çıxarsa, xərclər bəyan edilib, az məbləğ çıxarsa, avans ödənilmiş məbləğ artıq sahibkarın balansı, yəni artıq şəxsi hesab vərəqəsində qaytarılır. Burada məqamlar, diqqət çəkiləsi məqamlar vardır ki, əsasən biz gəlirlik baxımından deyil də, xərc baxımından diqqət çəkməliyik. Düzdür, gəlirlər artıq siz hansı fəaliyyətlə məşğulsunuz, o gəlirə baxmalısınız. Xidmət sahəsi isə mənfəət vergi bəyannaməsində xidmətdən gəlir kimi göstərməlisiniz. Ticarətlə məşğulsunuzsa, ticarətdə siz bunu pərakəndə qaydadan mı qazanmışsınız, elektron ticarətdən mi qazanmışsınız, toptan satışdan mı qazanmışsınız, bunların hamısını açıqlaması ilə qeyd etməlisiniz. Və digər satış növləri də var. Hər bir satışı öz xanasına uyğun doldurmalısınız. Əsasən xərc hissəsinə baxmaq istəyirəm. Çünki vergi bəyannaməsində gəlirin əldə edilməsi ilə bağlı çəkilən xərclərin şəffaf məqamı var orada. Yəni, hansı xərclər xərc kimi tanınmalıdır? Bugün bilirik ki, əmək haqqı ödənilir işçilərə. Əmək haqqlar harada bəyan olunur? Vahid rübli hesabatlarda. Hər rüb biz vahid rübli hesabat təqdim edirik dövlət vergi xidmətinə və onlar da Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin inteqrasiya olunmuş sistemi ilə bir yerdə yoxlayırlar. Biz əmək haqqı xərcini oradan düzgün formada yazdıqda, ödədiyimiz sosial sığorta haqlarını yazdıqda, malın hərəkəti, il ərzində idxalımız, alışlarımız və proqram üzərində satışlarımızı, ambardan sildiklərimizi, mal qalığını əsasən silib, ambardan silinəni biz xərcə yazsa və hətta deyərdim ki, yanacaq misal. Yanacaq, əgər mənim balansımda yanacaq avtomobilim yoxdursa, mən yanacaq alıb, yanacaq xərcini qaymə ilə alıb, onu xərcə salıramsa, bu düzgün deyil. Niyə? Çünki vergi qanunvericisi deyir ki, sənin balansında avtomobil olmaya-olmaya, sən onu elektron qayma faktura ilə alsan belə, sən o malı almış sayılırsan ki, o sənin ambarında olmalıdır. Onu xərcə salmamalısan. Çünki biz yanacağı nə üçün alırıq? Avtomobili istifadə etmək üçün. Əgər avtomobil varsa, yol vərəqədə olmalıdır. Yol vərəqə nədir? Avtomobilin hansı istiqamətlərdə getdiyini, nə qədər istifadə olunduğunu göstərən bir sayğac növüdür. Yəni, hansı kilometrajdan istifadə olunub. Digər xərclərə baxdıqda, misalın, icbari tibbi sığorta üzrə xərclər xərc kimi tanınacaqdır. Bank xərcləri, komissiya xərcləri, bunlar xərc kimi tanınacaqdır. Var ki, bilavasitə sair xərclər, malların, xidmətlərin çəkilməsi ilə bağlı xərclər. Bu xərclər də rəsmiləşməli xərclərdir. Misal üçün, biz qarşı tərəfə xidmət göstəririk. Burada əsas məqam nədir? Biz xidmət göstərəndə bəzən görürsən sahibkarlar qayma faktura da xidmətin adını bütöv yazır. Yazır ki, xidmətin dəyəri bu qədərdir. Amma göstərilən xidmətin alt sferası da var axı. Yəni, biz xidməti göstərən zaman o xidməti çəkdiyimiz anda xərclərimiz də var. Misal, mən mühasibatlıq xidmətindən danışıramsa bu günlərim. Mən mühasibatlıq xidməti aparıramsa bir firmaya və onun alt sferası üzrə malım nədir? A4 vərəqi, qələmim, printerim, bunlar hamısı xidməti gəlirimi əldə etmək üçün çəkdiyim xərclərdir. Mən qaymada bunları ifadə etməliyəm. Əgər mən tikinti xidməti göstərirəmsə, axı tikintinin altında nələr yatır? Mən əgər bəzək işi vururamsa, sementimi almalıyam, qumumu almalıyam, çıngılımı almalıyam. Mən bunların hamısını qaymada altında göstərməliyəm. Əgər mən bunu göstərmirəmsə və yaxud da ki, təhvil təslim aktında forma 2-də mən bunlara ayırmıramsa, o zaman hamısı xidmətin tərkib hissəsi sayılır. O zaman sabah səyyar vergi yoxlaması, operativ vergi nəzarəti gəlib yoxlasa, deyə bilər ki, sizin xidmətinizin dəyəri yoxdur. Ümumi gəlir, sizdə mənfəətə cəlb olunur. Amma sabah mən forma 2-də ayırsam ki, mənim tikintidə, düzdür, tikintidən gəlirim bu qədər olub, amma tikintini həyata keçirmək üçün mən bu qədər qum almışam. Qarşı tərəfə bunu aqdan vermişəm, sement almışam, çıngıl almışam, bunları bu qədər istifadə etmişəm, bu kubajla istifadə etmişəm. O zaman mən bunu qarşı tərəfə təhvil verirəmsə və mən gəlirimi tanıyım, xərcdə də xərcimi tanıyıramsa, mən sabahlarım səyyar vergi yoxlamasında və ya operativ vergi nəzarət yoxlamasında avtomatik olaraq mən həmin aktımı qoyacam qarşıya və burada da məni böyük maliyyə sanksiyasından qurtarmış olacaq ki, çünki sən xərclərimi şəffaf aparmış sayılırsan ki, belə də mənfəət vergisini dəqiq vermiş olursan. 2024-cü ildə, belə deyək, vergi məcəlləsində dəyişiklər oldu. Diqqəti çəkən məqamlar
Bu barədə nə deyə bilərsiniz? 2024-cü ildə bəli, vergi məcəlləsində geniş dəyişikliklər oldu. Maraqlı məqamlardan biri tibb müəssisələrinə verilən güzəştlərdir ki, belə ki, artıq 2024-cü ilin yanvar ayın 1-dən tibb müəssisələri vətəndaşlar üzrə göstərilən xidmətdən, post-terminal vasitəsilə aldıqları ödənişlərə görə əlavə dəyər vergisinin 50%-ni dövlətə azaldı verəcəklər bəyannamədə, ƏDV bəyannaməsində. Nümunə gətirək, tutalım ki, ay ərzində, amma burada yenə ifadə edirəm, vətəndaşlar üzrə, yəni vətəndaşların əmək kartlarında post-terminal üzrə olsun. Vergi ödəyicisi olmayan şəxslərdən danışırıq burada. Nümunə göstərsək, tam ay ərzində hər hansı bir tibb müəssisəsidir və ya özəl tibbi praktika ilə məşğul olan fiziki şəxsdir. Vergi ödəyicisi olmayan bir vətəndaşdan və ya vətəndaşlardan ay ərzində 1000 manatlıq xidmət alıb, post-terminal vasitəsilə. Və 1000 manatlıq xidmətin 18% əlavə dəyər vergisi, deyək ki, əsas məbləği 1000-dir, plus da əlavə dəyər vergisini alıb, da, 1180 manat xidmət alıb. Və 1180 manatın biz parçalasa əsas məbləği 1000 manatdır, əlavə dəyər vergisi 180 manatdır. Keçən ilki vergi qanunvericisinə baxanda tibb müəssisələrinə 180 manatı dövlət büdcəsinə ödəyirdilər. Amma bu ilki yeni qanunun əsasən 3 il müddətinə 1000 manatın 500 manatını güzəşt verilir ona. 500 manatın 18% 90 manatı artıq vergi ödəyəcəklər ki, digər 90 manat tibb müəssisənin ədəvi depozitində qalacaqdır. Və 106-cı maddəyə də onunla bağlı dəyişiklik edildi ki, həmin depozitdə qalan 90 manatda tibb müəssisənin gəliri sayılmayacaqdır. Amma vətəndaşlar isə aldıqları çeklərə görə, yəni əmək kartlarından ödədikləri və əldə etdikləri çeklərə görə ƏDV-nin 17,5%-ni geri alırlar. Nağd ödəniş şərtlərində isə 5%-ni geri alacaqlar. Digər məqamlardan biri, güzəşt məqamlarından biri 106-cı maddəyə güzəşt olundu ki, kino çəkən müəssisələr, bəli, kino sahəsində fəaliyyət göstərən müəssisələr, dublaj fəaliyyətinə məşğul olan müəssisələrdə, yəni bu məsələ mikro sahibkarlıq subyekti olmasa, yəni digər kiçik, orta və iri sahibkarlıq subyektlərinə 2024-cü ildən yanvar ayın 1-dən 3 il müddətinə əldə etdikləri gəlirlərin 75% güzəşt olacaqdır. Yəni bu da artıq film çəkişlərinə biraz təkan verəcəkdir ki, bizdəki film potensialı əvvəlki illərə baxanda daha da yaxşılaşsın. Digər diqqət çəkən məqamlardan biri də sahibkarlıq, mikro sahibkarlıq subyektinə edilən güzəştdir. Biz nəzər yetirsək ki, 2023-cü ildə 106-cı maddə və 102-ci maddəyə nəzər yetirsək, orada qeyd edilir ki, maddədə əvvəl gəlir və xərcin çotunu aparan mikro sahibkarlıq subyektinə 75% güzəşt verilirdisə, artıq 2024-cü ildən 3 işçisi olan mikro sahibkara bu güzəşt veriləcəkdir ki, burada bir məqam var. O işçini necə müəyyən ediləcəkdir? İl ərzində, cari il ərzində işçilərin sayları toplanılıb 12-yə bölünməklə müəyyən ediləcək ki, o işçi 3 və daha çoxdur, mikrodursa artıq 75% güzəşt əldə edir. Digər bir məqam var orada ki, həmin maddədə bir məqam var. Qeyd edilir ki, əgər bu maddəyə cavab verməsə, mikro sahibkar, yəni 3 işçi yoxdur və 75% güzəştdən yararlana bilmir və 3 il müddətinə 75% güzəştdən yararlanmadığı sürəcə vergi ödəyib. Misal üçün, hər il 2000 manat vergi ödəyib. Hər il 2000 manat vergi ödəyib, nəticədə 6000 vergi ödəyib, 75% güzəşt olmadan. Artıq 4-cü ildə həmin mikro sahibkarlıq subyekti kiçik sahibkarlıq subyektinə keçir. Keçid əsnasında dövlət vergi xidməti güzəşt təyin edib ki, mikrodan kiçiyə keçdiyiniz an sizə kiçik sahibkarlıq subyektində yaranan vergidə mikroda ödədiyiniz 3 il ərzindəki verginin 75%-ni güzəşt edəcək. Yəni, 6000 manatın 75%-ni kiçikdə yaranan mənfəət vergisini azaltmağa icazə verəcək. Bu da nəyə təkan verəcəkdir? Biz də bilirsiniz ki, Respublikamızda sahibkarlıq subyekti üzrə mikro sahibkarlıq subyekti daha çoxdur. Mikrodan kiçik sahibkarlığa təkandır. Yəni, kiçik sahibkarlıq çoxalsın, orta və iri sahibkarlarımız çoxalsın ki, məqam budur ki, artıq təkanı o istiqamətdə verilir. Və digər maraqlı nüanslardan biri nədir? Fərdi sahibkarlar artıq bilirsiniz ki,
tikinti sahəsi ilə məşğul olan fərdi sahibkarlar Bakı şəhərində fəaliyyət göstərirlərsə, minimum əmək haqqının 50% nisbətində məcbur dövlət sosial sığorta haqqı ödəyir. Ancaq ticarətdir, xidmətdir və s. Digər fəaliyyət növlərində işləyirlərsə, bu zaman minimum əmək haqqını Bakı şəhərindən danışırıq, minimum əmək haqqının 25% ödəyirlər. Bilirsiniz ki, minimum əmək haqqı da 345 manatdır və onun da minimum əmək haqqısı 25% 87 manata gəlir çıxır ticarət sahəsində olanda. Amma bu ilki dəyişiklikdə 3 il müddətinə, yanvar ayın 1-dən 2024-cü ilə itibarən 3 il müddətinə Bakı şəhərində fəaliyyət göstərən bütün sahibkarlıq subyektlərinə minimum əmək haqqının digər rayonlarda da bu keçərlidir. Mən indi Bakı üzərindən nümunə verirəm. Minimum əmək haqqının üzərindəki təyin olunmuş faizi, misal nümunə gətirək, ticarət sahəsidir. 345 manatın 25%-nin 25%-nə güzəşt verilir. Yəni, 87 manat, 87 manatın 25%-i güzəşt verilir artıq sahibkarədir. Bu da məcburi dövlət sosial sığortanın az ödənilməsinə gətirib çıxardır. Maraqlı digər dəyiş məqamlardan biri də, ən maraqlı məqamlardan biri də yük avtomobilləri ilə yük daşıyan sahibkarlara deməli şans verilməsidir. Necə? Bilirsiniz ki, 2023-cü ildə biz vergi məcəlləsini nəzərə yetirsək, qeyd edilir ki, Azərbaycan Respublikası daxilində yükdaşıma ilə məşğul olan sahibkarlar bir mənalı sürətdə sadələşmiş vergi ödəyicisi olurdularsa, fərqlənmə nişanı alırdılar. Onlar ədəvi ödəyicisi olmaq üçün 156-cı maddənin müddalarını yerinə yetirməli idilər. Müddalar nələr idi? Köhnə qanunvericiliyi nəzərə yetirsək, hesablaşma hesabı nağdsız qaydada ödəniş həyata keçirilsin. Bütün xidmətlər elektron qayma faktura üzrə olsun və vahid elektron çıxış portalı olsun. Və indiki dəyişiklik o 156-cı maddənin ləğvidir ki, artıq 156-cı maddədə o müddalar ləğv olundu və sadələşmiş vergidən yük daşıma çıxarıldı. Artıq bu ildən itibarən yükdaşıma şirkətləri rahat bir şəkildə əlavə dəyər vergi ödəyicisi və mənfəət vergi ödəyicisi olacaqlar ki, bu da 156-cı maddədə yalnız qeyd edilir ki, ödənişlər nağdsız qaydada həyata keçirilməlidir. Aydındır. Siz studiyaya daxil olarkən sizdə, sizin əlinizdə mən kitablar gördüm. Bu kitablar, belə deyək də, sahibkarların stolüstü kitaplarıdır demək olar. Bir balaca da bu kitablar haqqında məlumat verin. Əgər vaxtımız qalarsa, riskli vergi ödəyicilərindən də danışardıq. Öncə kitabdan danışaq. Bu kitabı biz sizə hədiyə olaraq gətirmişik. Çox sağ olun. Bu kitabı biz Cavid Vəlzadə, Cavid müəllimlə bir yerdə yazmışıq. Kitab Beynəlxalq Mühasibat Sotunun standartlarına giriş və vergi qanunvericiliyində peşəkar mühasibatlıq sertifikatlarını özündə hiss etdirir ki, birinci gördüyünüz bu kitab mühasiblərin və sahibkarın stolüstü kitabıdır ki, artıq burada mühasibat sotunun dərinlikləri qeyd olunmuşdur ki, artıq biz mühasibat sotunu necə aparmalıyıq, hansı metodla seçilməlidir və müxabirləşmə hansı yoldan aparmalıyıq. Hətta deyərdim ki, peşəkar mühasibatlıq sertifikatının birinci mərhələsi üçün də keçərli bir kitabdır. İkinci kitabımız isə vergi qanunvericiliyinin maddələrinə uyğun olaraq kitabdır ki, burada da universitetlərdə onu tamaşaçılara göstərin zəhmət olmasa. Universitetlərdə oxuyan kitabları tələbələr üzrün imtahandan keçən tələbələrə şamil olunan bir kitabdır. Hətta deyərdim peşəkar mühasibatlıq sertifikatının kitabıdır və burada mindən çox test və məsələ toplusu vardır. Rahatlıqla bu kitabdan istifadə edib, istənilən imtahandan rahatlıqla keçə bilərlər. Aydındır, təşəkkür edirəm. Və sonda bir sual da vermək istərdim. Riskli vergi ödəyicisi. Ümumiyyətlə, riskli vergi ödəyiciləri bu ad kimə ünvanlanır və sahibkarlar nə etməlidirlər ki, bu siyahıya düşməsinlər? Ümumiyyətlə, Nazirlər Kabinetinin 2020-ci ildə bununla bağlı qərarı var. Riskli vergi ödəyicisi meyarları çıxdı ki, meyarlara baxsaq, Nazirlər Kabinetində qeyd olunur ki, bir elə bir ki, təsisçi 5 firmada direktordursa, yəni adına 5 firma varsa, riskli vergi ödəyicisi sayılır. Yəni ona artıq yaxınlaşmış sayılır. Digər nüanslara baxsaq ki, artıq idxal etdiyi malın ölçüsü ilə icarəyə götürdüyü ambarın kvadratmetri uyğun gəlmədikdə riskli anlayışı formalaşır. Və digər məqamlardan biri odur ki, siz 6 ay ərzində idxal etdiyiniz malın satışı yoxdursa və yaxud da ki, 3 ayın cəmindən azdırsa,
o zaman riskli olma faktoru yaranır ki, siz artık malı özünüz için yox, digər şəxslər üçün gətirirsiniz. Bu hamısı riskli meyarlara gətirib çıxardır. Amma burada gözəl bir məqam var, əmtəsiz əməliyyat. Əmtəsiz əməliyyat özü də riskli sayılır. Yəni, əmtəsiz əməliyyat deyəndə nəyə deyirik? Heç bir mal və xidmət yoxdur. Sadəcə ortada qayna var. Və burada 13-cü maddəyə dəyişiklik edildi ki, bilmədən bu əməliyyatı yerinə yetirir. Əvvəllə bu maddə yox idi. Bu maddədə o cümlə yox idi daha doğrusu. Bilmədən nə idi? Yəni, bəzən mən filan kəsdən qayma ilə malı alıram, amma həmin adamda o adda mal yox imiş. Və mən riskliyə düşürəm. Sabah da müraciət eləyəndə mən o riskidən çıxmağına çıxıram. Amma məsələ nədir? Niyə araşdırmamışsan, ondan mal almışsan? Məsələ buydu. Mən bilmədən bu hərəkət elədim. Amma indi maddəyə əlavə edirlər ki, bilmədən sən ondan mal alırsansa, sən onu araşdırmalısan. Araşdırma necə olacaqdır? 15-ci, 16-cı maddələrə baxdıqda, vergi ödəyicisinin hüquq və vəzifələrində. Deməli, 15-ci maddədə qeyd edilir ki, vergi ödəyicisi vergi orqanından qarşı tərəfdən mal almamışdan, xidmət almamışdan qabaq onun haqqında məlumat ala bilər. Təbii ki, vergi orqanı 30-cu maddəni gözləmək şərti ilə, kompensasiya sirrini gözləmək şərti ilə o məlumatları sizə verəcəkdir. 16-cı maddəyə dəyişiklik edildi ki, vergi ödəyicisi digər vergi ödəyicisindən mal və xidmət almamışdan qabaq, ondan məlumatlar almalıdır. İndi bu necə tənzimlənəcək, bunu irəlki aylarda görəcəyik. Yəni, biz bir vətəndaşdan təcili mal almaq istəyirik. O adamdan həmin malı gətirdiyini, elektron qayma faktura ilə aldığını təsdiq edici sənəd ondan istəyəcəyik. O adam bizə o sənədi vaxtında təqdim edəcəkmi, etməyəcəkmi, bu hansı belə deyək, uyğunsuzluqlara gətirib çıxardacaq, bunu növbəti aylarda biz qarşılaşacaq. Təbii ki, bu daha əlverişlidir ki, mən qarşı tərəfindən mütəmadi işləyirəmsə, onun haqqında mən mücə artıq məlumatım olacaq ki, onun işgüzar nüfuzu necədir, o adam kimlərdən işləyir, bulamsı kompensiya sirri olsa da, onun razılığı ilə o bizə veriləcəkdir və mən rahatlıqla ondan məlumatı alıb, ondan malı aldıqdan sonra mən riskdən çıxmış olacağım ki, riskli də benefisiyan üzərinə qoyulur. Benefisiyan kimdir? Maraqlı olan şəxsdir. Riskliyə düşdünsə, avtomatik olaraq bütün hesablar dondurulur. Hesablara gələn məbləqlər vergi tərəfindən hesablanır. Ta nə zamana qədər? Riskli üzərindən götürülənə qədər, götürdükdən sonra da artıq ödənmiş məbləqlər sahibkarın bank hesabına qaytarılır. Təşəkkür edirəm. Təşəkkür edirəm, Mahmud müəllim. Artıq bizə ayrılan efir vaxtı sona çatdı. Amma mövzu çox geniş bir mövzudur. Düşünürəm ki, məhz bu mövzunun davamını növbəti görüşümüzdə edərik. İnşallah. Təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı vergi üzrə ekspert Mahmud müəllim Abbasquliyev idi. Biz onunla vergi məcəlləsində olan dəyişikliklərdən danışdıq. Artıq efirimizin son dəqiqəsidir. Təşəkkürlər sizə və televiziya tamaşaçılarına da öz dərin minnətdarlığımızı bildiririk ki, Dünya Televiziyasının efirində gedən DTV Aktual proqramını izlədilər. Bugünə isə bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.